Qardaban bələdiyyəsində 24 iyun tarixində baş verən bədbəxt hadisə zamanı iki yeniyetmə həyatını itirib. 15 və 17 yaşlarında olan az yaşlı uşaqlar hidroelektrik stansiyası Mudqvari Enerjinin ərazisində süni yaradılmış hovuzda çimərkən boğulublar. Baş verən bədbəxt hadisədən sonra interpres.ci xəbər portalı hadisə yerinə gedərək əhali ilə görüşdü. Müəyyən olundu ki, şirkətin ərazisində nə təhlükəsizlik ölçüləri götürülməyib, nə də hasar çəkilməyib. Çimmək qadağandır yazılı yalnız bir lövhə asılıb. Daha deyim neçə? İki nəfər adam bax o şeydə rəhmətə getmiş, o birisi basayında. Baba bax orada. 6-7 il bundan qabaq İki nəfər burada anasıyla gəlmişdi, Cəvəl güməyə də şaxlar getmişdi. Qoşum, şey yoxdur, yəsi yoxdur bura, buzaq oldu. Nəyə görə? Bütün dəmir idi bu tərəf, bax belə. Bağlanmışlar, setkadan belə. Setkaları çıxardıblar, satıblar, oğruyublar. Beləcə şeydən, nə tərsə deyim. Yəsi yoxdur, yəsi yoxdur. 17 yaşındadır, 18 yaşındadır, 17 yaşındadır, biri də 15 yaşındadır. Balaca-balaca uşaqlar, gəlirlər kimin adından, nə polis baxır, nə bu birisi, heç deyil. Gəlirlər, yazırlar, pozurlar, gedirlər. Siz uşaqlardır, nə deyirsiniz, qurban olun, baxın, baxın özünüz. Yəsizdir, pisi, nə xranik var, nə heç deyil var. Heç deyil, çəkməyik, bax o dörd qırağı yoxdur mu? Bax, dörd qırağından belə, bütünü bağlıdır. Orada işləyən adam var, deyirsiniz, bu dəqiqə mindirim, sizi maşınla gedək oraya. Gürcü kişi 84 yaşındadır. O orada işləyib, bütünün hamısını da 5 parmağı kimi bilir. Polis yerində, burada zəng edirsən polisə, polis də yas qorub olmuşa bir saatdən sonra gəlir. Rüşət elə, rüşət yerində polis yazıq nə qarsın? Gəlir bir dəfə, burada xalqın üstünə çığırır, sırrını bir də gəlib gedirlər. Mən özüm burada illərdir ki işləyirəm və ona yaxın insanın həyatını xilas etmişəm. Bu şirkət dövlətə məxsus olan zamanlar təhlükəsiz normaları qorunurdu. Hasar da çəkilmişdi. Şirkət özəl statusu aldıqdan sonra heç bir təhlükəsizlik normaları qorunmadı. Mərhumların ailə üzvləri hadisə ilə bağlı şərh bildirmədilər. Şəxsi söhbət zamanı isə onlar şirkəti şikayət etmədiklərini qeyd etdilər. Mənim dağım oturur, balam gedir. Niyə ki, nazı? Qarnım dəstərib ki, mənim qarnım ağrıyır, mən onlara nə kömək eləyir? Mənim gülçüm balamı 15 yaşında torbanın altına etdi. O da yaşayır. O da yaşayır. Niyə qarnım desəm? Qardaban Bələdiyyəsinin meriyasından verilən açıqlamaya görə Mudqvari Enerji özəl mülkiyyətdir və meriya bu halda məsuliyyət daşımır. Qardaban Bələdiyyəsinin meriyası baş verən hadisə ilə bağlı mərhumların ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir. Qeyd edim ki, hadisənin baş verdiyi ərazi və orada olan şirkət bələdiyyənin mülkiyyəti deyil. Bundan irəli gələrək, meriya orada heç bir ölçülər götürə bilməz. Ora özəl mülkiyyət olduğuna görə şirkət rəhbərliyi məsuliyyət daşıyır. Interpres.ci xəbər portalı Mudqvari Enerjinin nümayəndəliyi ilə əlaqə saxladı, ancaq onlar şərh bildirmədilər. Mən səlahiyyətli şəxs deyiləm və kiminsə nömrəsini verə bilmərəm. Sözü gedən hadisə ilə əlaqədar Daxili İşlər Nazirliyi Gürcüstanın Cinayət Məcəlləsinin 115-ci maddəsi ilə istintaqa başlayıb.